Mirzəyev Elvin, 20 yaşım var. Futbola Xəzər Lənkəranda başlamışam. Xəzər Lənkəranın əvəzedici heyətində oynayıram. Mərkəz müdafiəçisi kimi çıxış eləyirəm. Buna qədər də ayrı-ayrı məşqçilərin toplanışında iştirak etmişəm. Bu səfər də Oğuz Acan çağırdığı üçün təşəkkür bildirirəm təlimləş toplanışına. İnşallah özümü göstərəcəm və əsas heyətdə oynamağa çalışacağım. 4-5 ildə artıqdır ki, əvəzedici heyətdə oynayıram. Bu səfər gücümə inanıram, inşallah özümü göstərib əsas heyətdə düşməyə çalışacağam. Bir neçə gündür ki, artıq təlim məşq toplanışlarına başlamışıq və fiziki hazırlıqlar üzrəndə məşqlər gedirik. Bu neçə ildə ərzində mən belə fiziki hazırlıq məşqlər keçməmişdim, ağır məşqlər keçməmişdim. Ancaq özümdə fikirləşirəm və hamı fikirləşir ki, bu bizə lazımlı məşqlərdir. İnşallah çempionatda bizə köməkliyə eləyəcək və komanda yoldaşlarımın və mənim əhval-ruhami məşqdə çox yaxşıdır. Başa düşürəm ki, azərkeşlər bizim gənc uşaqlar olduğumuz kimi komandada oynamağımızı istəyirlər və bu təlim məşq toplanışlarında əlimizdən gələn eləyəcəyik ki, azərkeşlərin istədiyi kimi biz də Xəzər Lənkəranın şərəfini qoyuruq. Amma bilirəm ki, mən əsas heyətdə oynamağım üçün ciddi rəqabət gözləyir və burada çox təcrübəli oyuncular olduğu üçün mən də bu rəqabətə hazıram. İnşallah bu təcrübəli futbolçulardan nəsə görüb götürməklə tam sağlam, ciddi rəqabət apararaq inşallah komandanın şərəfini qorumaq, hər bir futbolçunun olduğu kimi mən də Xəzər Lənkəranın şərəfini qorumaq istəyirəm.